Salam əziz müəllimlər. Bu gün mövzumuz quantifiers-də miqdar ifadələri deməkdir. İngilis dilində kəmiyyəti bildirən bir çox miqdar ifadələri vardır. Əvvəlcə many, çox, several, bir neçə, a few, few. A few bir az, few az. Bilirsiniz ki, a few müsbət mənada, few mənfi mənadadır. Yəni a few few-yə nisbətən çoxluq bildirir. Deməli many, several, a few, few. Bu miqdar ifadələrindən sonra cəm isim gəlir. Many əsasən sual və inkar cümlələrdə işlənir. Soram, so, to, so, belə, to, həddindən artıq, very, çox kimi zərflərlə. Eləcə də rəsmi üslublarda, yazışmalarda, təsdiq cümlələrində, deməli, əsasən dedik ki, sual və inkar cümlələrində işlənir many. Amma rəsmi üslubda, yazışmalarda təsdiq cümlələrində işlənir. Dediyim kimi, yenə qeyd elədiyim kimi, a few müsbət, few isə negatif, mənfi mənna ifadə eləyir. Yəni, bu kəmiyyət bildirən ifadələrdən sonra bir də təkrar edirəm. Many çox, several bir neçə, a few, few miqdar ifadələrindən sonra yadda saxlayın, xəbər hər zaman cəmdə olur. Eləcə də isim həmişə cəmdə olur. Amma bunlar determinə kimi də istifadə oluna bilərlər, işlənə bilərlər, pronoun kimi də işlənə bilərlər. Amma determinə funksiyasında olanda bunlar indefinite adjective adlanırlar. Nümunəyə baxaq. Many soldiers lose their lives to save others. Bir çox əsgər başqalarını xilas etmək üçün həyatını itirir. Sonra yadda saxlayın ki, many of-dan sonra qeyri-müəyyən artikl, işarə əvəzliyi və şəxs əvəzliyi də işlənə bilər. Many of them, onlardan bir çoxu. Several of them, onlardan bir neçəsi. Sonra several of these, several of those, several of my, his, mütləq cəm isim, cəm xəbər gəlir. Sonra, much, a little, little. Deməli, dedik ki, many, several, few, a few. Bu, kəmiyyət bildirən sözlərdən sonra isim sayıla bilən və cəm olur. Yenə, xəbər də cəm olur. Much, a little, little. Kəmiyyət bildirən sözlərindən sonra sayıla bilməyən isimlər gəlir. Amma, much-a diqqət yetirin. Deyirik ki, məsəl üçün, yəni, bir şeyin çoxu mənasında maçdan sonra sayıla bilən isim işlənə bilər. İndi onun haqqında bir söhbət eləyəcək sizlə. Maç dedik ki, çox, çoxlu, xeyli deməkdir. Little, bir az, yetərli. Little, çox az, yetərsiz demək olar ki, heç mənasındadır. Bayaq qeyd elədiyim kimi, əvvəlcə xatırlatdığım kimi, a few, few. A few, few-yə nisbətən daha çox deməkdir. Yəni, a few müsbət mənada, few mənfi mənada. A little, little da yenə. A little, biraz, little, çox az, yetərsiz. A little, little-a nisbətən müsbət, little, a little-a nisbətən mənfi məna ifadə eləyir. Kəmiyyət bildirən bu cümlələr həm də determinə kimi, həm də pronoun kimi işlənə bilirlər. Determinə funksiyasında olanda indefinite adjective adlanırlar. There is much concern about drug addiction in the US. Amerika Birləşmiş Ştatlarında narkomaniya ilə bağlı çox narahatlıq var. You spend too much time with your mobile phone. Sən öz telefonunla həddindən artıq çox vaxt keçirirsən. Sonra bu sözlər cümlədə preposition deməli, bu sözlərdən sonra preposition of gələrsə
və ya objektorla deməli və ya bir determinə z, my, his, our itirətlə işlənir və davamında sayılə bilməyən isim gəlir. Much of it, much of the, a little of this, little of that, my, his, sayılə bilməyən isim tək xəbər. Little of the money gets through to the children who need it. Pulun az hissəsi ehtiyacı olan uşaqlara xərclənir. Sonra, little, only a little, not much, hardly any. Bunlar da çox az, demək olar ki, heç deməkdir. Only a little, ümumiyyətlə only a little, only a few, bir də only some. Only ilə, bax, bu üç dənə ifadə işlənir, yadda saxlayaq. Deməli, çox az, demək olar ki, heç deməkdir və sayıla bilməyən isimdən işlənir. Bilirsiniz ki, hardly olan yerdə də ikinci imkanlıq olmur. Sonra, much, little, a little özlərindən sonra isim almadan adverb olaraq da, yəni zərf olaraq da işlənə bilirlər. Much has been spoken about unemployment. İşsizlik haqqında çox söz danışılıb. It will only take a little while to clear up the kitchen. Mətbəxi təmizləmək biraz vaxt aparacaq. Sonra, a lot of, lots of, plenty of, a large quantity of. Həm cəm, həm də sayılmayan isimlərlə işlənir. Bir çox, çoxlu, xeyli kimi anlam ifadə edir və bunlar adətən təsdiq cümlələrində işlənir. There are a lot of monuments and lots of historic buildings in İstanbul. İstanbulda çoxlu abidə və tarixi binalar var. Plenty of ifadəsinə fikir verin. A plenty of buna demək olmaz. Bu, qeyri-mənbə artiklsiz işlənir. Deməli, a lot of, çoxlu, lots of, plenty of, a large quantity of. Cəm həm də sayıla bilməyən isimlərlə işlənir. A large quantity of money has been invested in the recently liberated regions. Son zamanlarda azad edilmiş bölgələrə böyük miqdarda pul yatırılıb. Such, quite və razə özlərindən sonra a lot of ilə işlənərək ismi təyin edə bilir. I've never seen such a lot of people together. Bu qədər insanı bir yerdə heç vaxt görməmişəm. A lot of. Lots of, plenty of, özlərindən sonra isim almadan adverb olaraq da işlənə bilərlər. Bu vaxt biz plenty, yəni ofsuz da işlədə bilərik bunu. Məsələn, thanks a lot for your help. Kömək üçün təşəkkür edirəm. Have some more cake, there is lots left. Biraz da tort ye, çox qalıb. How much money have you got? Nə qədər pulunuz var? Plenty, çox. Sonra, a great deal of, a good deal of, a large amount of, a vast amount of, a small amount of. Deməli, a small amount of sayıla bilən isimlərlə işlənə bilir. Deməli, həm a great deal of, çox miqdarda, a good deal of, a large amount of, a vast amount of, deməli, bunlardan sonra həmişə sayıla bilməyən isim gəlir və xəbər təkdə olur. A small amount of clean water is enough for cactus to thrive depending on the season. Mövsümdən asılı olaraq kaktusların inkişafı üçün az miqdarda təmiz su kifayətdir. Dealing with an angry person requires a great deal of sensitivity. Qəzəbli bir insanla, yəni ona baş qoşmaq böyük bir həssaslıq tələb edir. Sonra, a number of, a number of-la the number of-u biraz müqayisə eləyək. Yadda saxlayaq ki, a number of-da xəbər cəmdə gəlir. The number of-dan sonra isim cəm, amma xəbər təkdə gəlir. Deməli, a number of, a good many, quite a few, a good few, a great many, a large number of,
scores of, large numbers of, various numerals. Bunların tərcümələri bir çox, olduqca, xeyli deməkdir, xəbər həmişə cəmdə olur. Və bu cəmiyyət bildirən sözlər özlərindən sonra cəm isim tələb edir. Most, some, bunlardan sonra həm cəm, həm də salimiyyəl isim gəlir. Əksər, bir çoxu, bir az, bir qədər anlamı ifadə edir. Determine funksiyasında olur, əgər isimdən işlənəndə indefinite adjective adlanır. Most people think the queen has done a good job during her reign. Əksər insanlar kraliçanın hakimiyyəti dövründə yaxşı iş gördüyünü düşünür. Most classical music sends me to sleep. Klassik musiqilərin əksəriyyəti məni yuxuya aparır. Deməli, samdan sonra isim cəmdədir, xəbər də cəmdədir. Some students had difficulty in understanding the lecture. Bəzi tələbələr mühazirəni başa düşməkdə çətinlik çəkdilər. Amma some miqdar sayı ilə də işlənə bilir. Some miqdar sayı ilə işlənəndə təxminən mənasını ifadə edir. We have already sold some 20,000 copies of this book. Biz artıq bu kitabın təxminən 20,000 nüsxəsini satmışıq. He lectured at the University of Cambridge for some 50 years. Təxminən 50 il Cambridge Universitetində dərs dedi. Some, hər hansı bir qeyri-müəyyən, önəmli olmayan şəxsi əşyanı ifadə etmək üçün işlədəndə sayılan tək isimdə işlənə bilir. There must be some way of opening this printer. Bu printeri açmağın bir yolu olmalıdır. Most və some-dan sonra quantifier kimi yəni işlənərsə, özlərindən sonra preposition of da gələrsə, preposition sözünə of gələrsə, object pronoun gələrsə, bir də determine, they, these, those, my, his, our, davamlarında cəm isim və ya sayılmə bilməyən isim gəlir. Məsələn, deyir ki, most of them, some of them, most of those, some of those və s. Some of our health problems are directly linked to the nutrition style. Sağlamlığımızla bağlı bəzi problemlər birbaşa qidalanma ilə bağlıdır. Both hər ikisi deməkdir. Bundan sonra mütləq xəbər cəmdə gəlir. Yenə, əgər özümdən sonra bir isim gəldikdə, determine və ya indefinite adjective adlanır. This button starts both engines at the same time. Bu düymə hər iki mühəriki eyni vaxtda işə salır. Both özündən sonra preposition of gələrsə və ya object pronoun gələrsə, davamında cəm isim olur. Both bir object pronoun ilə işlənərkən of cümlədən atıla bilməz. Both of them, both of you, both of them, both of those, both of these, both my, his, üstə gəl cəm isim. Both of them have the same troubles with their computers. Onların hər ikisinin kompüterlərində eyni problem var. Sonra all who haqqında danışaq. All özündən sonra həm cəm, həm də sayılə bilməyən isim gəlir. Həm oldan, həm huldan sonra. Deməli, özündən sonra həm cəm, həm sayılə bilməyən isim gəlir. All, hamı, hər şey, bütün anlamında işlədilir. Cəm isimlərlə işləndiyi zaman, xəbər cəmdə, sayılməyən isimlərlə işləndiyi zaman təkdə olur. All, özündən sonra bir isim gələndə, determine kimi işlənir və indefinite adjective adlanır. All information about the new weapon is confidential. Yeni silah haqqında bütün məlumatlar gizlidir. All children are taught to swim here. Burada bütün uşaqlara üzmək öyrədilir.
All quantify kimi işlənib, özündən sonra preposition of olarsa və yaxud da ki, object pronoun them, us, you, it olarsa, bir də determine, they, those, my, his, our işlənərsə, davamında cəm isim və ya sayılə bilməyən isim gəlir. All və object pronoun ilə işlənərkən of cümlədən atıla bilməz. All of them, all of you, all of those, all of these, all of my, üstəgəl cəm isim. All of them are lying unused due to the technical problems. Hamısı texniki nasazlığa görə istifadəsiz yatır. All of the workers və yaxud da ki, all workers were given a pay rise at the end of the year. İlin sonunda bütün işçilərin maaşları artırıldı. All cümlənin mübtədası onun təyin olduğu zaman inkar cümlələrdə işləmir. Sadəcə not all şəklində işlədə bilir. Not all the fruit is ripe. Bütün meyvələr yetişməyib. Some of them is unripe. Bəziləri kaldır. İnsanlar, əşyalar bir bütün olaraq nəzərdə tutulanda all ofsuz işlənir. All cats love milk. This book was written for all children everywhere. Bu kitab hər yerdə bütün uşaqlar üçün yazılmışdır. Sonra who özündən sonra əsasən sayılə bilən isim gəlir. Deməli, e, z, this, my, etc. və s. təyin edicilər, yəni determinilər who-dan öncə, amma all-dan sonra işlənir. Deməli, determinilər who-dan qabaq, all-dan sonra işlənir. Məsəl üçün, the all demək olmaz, amma the who deyirik. Who the demək olmaz, amma all the deyirik bu mənada. Who tək isimlə işlənəndə determine cümlədən atıla bilməz. Determine dedik nə idi? Təyin edicilər. Bir də deyirəm, who tək isimlə işlənəndə determine, yəni təyin edicilər cümlədə atıla bilməz. Who özündən sonra bir isimlə işləndikdə indefinite adjective adlanır. Bundan sonra, bundan başqa, the whole of şəklində işlənəndə quantifier olaraq adlanır. The child ate a whole bar of chocolate in one go. Bir dəfəyə uşaq bütün şokoladı yedi. She had been in the same job for the whole of her life. Bunu for the whole life də deyə bilərik. Bütün həyatı boyu o eyni işdə olmuşdur. Who özündən sonra zaman bildirən sözlə işlənəndə mütləq təyin edici z və yaxud da ki e almalıdır və s. All isə təyin edici olmadan da işlənə bilər. Azə, azəs, zə azə, zə azəs, ən azə. Azə digər deməkdir. Başqa, ayrı. Özündən sonra həm cəm isim ala bilər, həm tək isim ala bilər. Azə özündən sonra isim alanda determine kimi işlənir və indefinite adjective adlanır. Pronoun kimi də isimsiz işlənir. I don't like other people interfering. Başqalarının araya girməsini xoşlamıram. Sonra azəsdən sonra yadda saxlayın. Bu əvəzli olaraq işlədilir və azəsdən sonra heç vaxt isim gəlmir. Anlamca çoxluq ifadə edir, ismin əvəzinə işlənir və başqaları, digərləri, o birləri mənasını verir. Azə və azə sözləri, some, any, many, kimi qeyri-müəyyənlik və kəmiyyət ifadə edilən sözlərlə işlənə bilir və başqa digər şəkildə çevrilir. Our country has many other problems, such as unemployment, inflation. Ölkəmizin işsizlik, inflasiya kimi daha bir çox başqa problemləri var. Turkic states speak Turkish or its dialect, while some others speak Russian as a second language. Türk dövlətləri türkcə və ya ləhcələrini danışır, bəziləri isə ikinci dil olaraq rus dilində danışır. Zəazəs sadəcə cümlədə əvəzlik kimi işlənir və çoxluq ifadə eləyir. I have read seven of these 10 books.
others still remain untouched. Bu 10 kitabdan 7-sini oxumuşam, digərləri isə hələ toxunulmamış qalır. Ənazə. Ənazə özündən sonra sayılan tək isim gəlir. Başqa biri, digər biri daha bir mənasında işlənir. I don't like this place. Is there another cafe around here we could go to? Bu yeri xoşlamıram. Burada gedə biləcəyimiz başqa bir kafe var. Ənazə qruplaşdırma ifadə edən rəqəmlərlə işlənə bilər. Özündən sonra cəm isim gələ bilər. Deyir ki, I have got another three questions to do. Mənim daha 3 sualım var. Deməli, ənazə say, isim cəmdə. I have got another three questions to do. It has been reported that another 300 people were killed in the earthquake. Zəlzələdə daha 300 nəfərin öldüyü bildirilir. Certain. Certain sifət kimi bir şeyi tam olaraq təsvir etmək, miqdanı bildirmək üçün çətin olduğu durumlarda sayılan tək isimdən öncə A and Z artikulları ilə işlədilə bilir. Bəlli, müəyyən, bəzi mənasını verir. Determine kimi işlənəndə özündən sonra cəm isim gələ bilir. It is against the law to leave children under certain age alone in the house. Müəyyən bir yaşın altında uşaqları evdə yalnız buraxmaq qanuna ziddir. Certain members of the audience may disagree with what I am about to say. Dinləyicilərin bəzi üzvləri deyəcəklərimlə razılaşmaya bilər. Certain of them, certain of the, certain of those, certain of these, my, his, cəm isim və ya sayılmayan isim gələ bilər. Certain of the information provided is demonstrably incorrect. Təqdim olunan məlumatların bəziləri aşkar şəkildə yanlışdır. None əvəzi olaraq daha öncədən bəhsi keçən bir ismin yerinə tək başına işlədilə bilər. None tək başına mübtədə funksiyasında işlənəndə xəbəri tək həm də cəm ola bilər. Yəni none ayrı da işlənə bilər. Sual verəndə ki, how many of these articles have you read so far? Bu məqalələrdən neçəsini oxumusan? None, heç birini. None cümlədə quantify kimi işlənib, özündən sonra bir ismi təyin edəcəksə, mütləq preposition of ilə işlədilməlidir. Of-dan sonra object pronoun, them, us, you, it, bir də determine, təyin edici, they, these, those, my, his və s. işlənir və davamında cəm isim. Və ya sayıla bilməyən isim gəlir. Xəbəri həm tək, həm də cəm ola bilər. None of the products has və ya have been tested on animals. Məhsullardan heç biri heyvanlar üzərində test edilməyib. None of these reports was və yaxud da ki were ever made public. Bu hesabatların heç biri ictimaiyyətə açıqlanmayıb. Half, yarısı deməkdir. Özündən sonra sayıla bilən tək, cəm və ya sayıla bilməyən isim də gələ bilər. They said 250 tickets in the first half hour. İlk yarım saatı 250 bilet satdılar. Halfdan sonra preposition of object pronoun determine gəlir və davamında sayıla bilən tək isim, cəm isim və ya sayıla bilməyən isim gəlir. Half object pronounla işlənəndə preposition of atıla bilməz. Of determine kimi işləndə halfdan sonra of atıla bilər. Almost half of us, yəni of size demirik. Deməli, almost half of us were not allowed to vote. Yarımıza səs verməyə icazə verilmədi. Sonra many is the only. Many A-dən sonra isim təkdə, xəbərdə təkdədir. Məsələn, many a book deyə bilərik, kitabın çoxu. Many a man had gathered to protest the new regulations. Deməli, dedi ki, many a xəbər təkdə olur. Məsəl üçün, many a book izləyirik. Ar demək olmaz. The only birləşmələrindən də sonra sayıla bilən tək isim işlənə bilir.
Many e forması bir çox, the only isə tək, sadəcə, yalnızdır. That is the only area we haven't searched. Axtarmadığımız tək yer buradır. Bir də deyirəm, many e, the only-dən sonra, deməli, isim təkdə, xəbər təkdə olur. Enough, kifayət qədər deməkdir. Həm sayılan tək və cəm sayılmayan isimlər işlənir. Kifayət qədər, yetərli mənasında işlənir. Enough isimsiz işlənəndə pronoun funksiyasında olur. There isn't enough contact between teachers and parents. Müəllimlərlə valideynlər arasında yetərli qədər münasibət yoxdur. Burada sayıla bilməyən isimdir enough-dan sonra. Sonra dedi ki, enough-dan əvvəl sifət və ya zərf, enough-dan da sonra isim gəlir. Sayılan tək isimdən işlənəndə an artiklı enough-dan əvvəl işlənə bilər. Enough-dan sonra yəni artikl görə bilmərik. He was unable to feign a clever enough excuse for this rough behavior. Kobud davranışına görə yetərli bir bəhanə gətirə bilmədi. Enough cümlədə quantifier olaraq işlənib, özündən sonra preposition of gələrsə və bir object pronoun them, him, it və ya bir determinə they, this, those, my, his, our və s. ilə işlənir və davamında sayılmayan və cəm isim gəlir. I don't understand enough of the words in the notice. Bu məlumatdakı sözləri kifayət qədər başa düşmədim. We haven't got enough of that blue paint. Yetərincə mavi rəngli boyamız yoxdur. Sonra so, such, too, very. So, elə belə, such, elə, çox mənasında işlənir. So-dan sonra sifət və ya zərf, such-dan sonra isim gəlir. Məsələn, she's such a beautiful girl. I am really that I was so weird and blunt. Bu qədər qəribə və açıq sözlü olduğum üçün doğrudan üzr istəyirəm. Things are going so well with you. Amma so qeyri-məni artikldə işlənə bilər. Bu şərtdə ki, ondan sonra sifət gəlsin. It was so fascinating a movie. She was so beautiful a girl. Sonra, so cold a day. So cold a day was it that we decided to stay indoors. O qədər soyuq bir gün idi ki, evdə qalmağa qərar verdik. Saçdan sonra, xəbər təkdədirsə, saçdan sonra biz qeyri-məni artıqlı işlədirik. He is such a kind person. O elə mehriban insandır. It was such a pleasant surprise. Çox xoş sürpriz idi. She has such lovely hair. Onun çox gözəl saçları var. To, həddindən artıq mənasında işlənir. Sifət və ya zərflə işlənir. Neither too hard nor too soft. Nə çox sərt, nə də çox yumuşaq. Amma to-dan sonra artikl işlənə bilir. Necə işlənir? To-dan sonra sifət, sonra qeyri-məni artikl və yaxud da ki, isim. It was too complicated a question. Soyla müqayisə eləyin. So cold a day, too complicated a question. Sonra to-dan to həm də sifət və ya zərfdən əvvəl də işlənə bilir. Dedi ki, və işlənəndə, ümumiyyətlə, əsasən sifət və zərflə işlənir və zərflə və sifətlə işlənəndə həddindən artıq mənasını verir. The water was too cold to swim in. Su üzmək üçün çox soyuq idi. Too much-la, too many-lə, too few-lə, too little-lə işlənir. There is too much salt in this soup. Too much-dan sonra sayıla bilməyən isim. Too many-dən sonra isə sayıla bilən isim gəlir. There is too much salt. Həddindən artıq duz var. There were too many people. Həddindən artıq çox insan var. Sonra too few, too little. Yenə too few-dən sonra sayıla bilən isim. Too little-dən sonra sayıla bilməyən isim. Very. Sifətin və zərfin qarşısında işlənir. Çox, xeyli mənasında ifadə edir.
We were obviously very pleased with the outcome. Nəticədən çox razı qaldıq. It is a team of very highly trained professionals. It is a team of very highly trained professionals. Bu çox yüksək təlim keçmiş peşəkarlardan ibarət bir komandadır. Very isimlə işlənəndə, deməli, məsəl üçün deyirik, artikl orada işlənir, veridən qabaq. A very special guest, a very beautiful girl. From the articles I read, it is a very strong drug. Məqalələrdən oxuduğuma görə çox güclü bir dərmandır. Quite rather, bərabərlik dərəcəsində olan sifət və zərflərlə işlənir. Tamamilə, büsbütün, olduqca xeyli deməkdir. Quite comfortable. Tamamilə rahat. Quite well. Çox yaxşı. Quite, deməli, artikla işlənə bilir. Quite, qeyri-mənalı artikl, sonra isim. Məsələn, quite a boring speech. Olduqca darıxdırıcı nitq. Quite a crowd. Xeyli izdiham. Böyük miqdarı, məbləği bildirmək üçün quite a lot, quite a few, quite a little, quite a bit, quite a lot. Bəzən də tez-tez mənasında işlənir. Quite a bit, olduqca çox. Quite a lot of new furniture, çoxlu yeni mebel. Quite a new medical complaints. Deməli, səhhətlə bağlı çoxlu problemlər, şikayətlər. Quite a little army, olduqca böyük bir ordu. Dediyimiz kimi, a little, little-dan, little-a nisbətən müsbət mənada işlənir. Quite a bit. Sonra, tez-tez, quite a lot, yenə tez-tez. Rather, xeyli mənasında işlənir, olduqca xeyli. Mənasında. It is rather cold today. Bugün xeyli soyuqdur. Razədən sonra article gələr ya razədən əvvəl ya da razədən sonra. It was rather a surprise. Və yaxud da ki, it is a rather long and complicated story. Rather a mess. A bit. Bits of, a piece of, loads of. Deməli, özündən sonra bütün isimlərin işlənə bildiyi a bit bir az, azca mənasındadır. Amma bits of çoxlu, kiçik parçalar, hissələr mənasındadır. Deməli, a bit bir azca, bits of çoxlu, kiçik parçalar, hissələr kimi işlənir. Some, a piece of, pieces of-un da alternativi kimi işlənir. Do they need a bit of help with their luggage? Bagajları üçün biraz yardıma ehtiyacları var. Have you lost a bit of weight? Biraz kilo vermişsən. A bit of a problem. Bits of glass. Və s. Sonra. A piece of. Əsasən sayılmayan isimlərlə işlənir. Sayılabilməyən isimlərlə işlənir. Biraz bir parça deməkdir. A piece of advice. A piece of music. Loads of. Load of. Həm sayılmayan, həm cəmi isim işlənə bilər loads of-dan sonra, a load of-dan sonra və bir çox xeyli mənasını ifadə edir. We looked for a load of houses before we bought this one. You are getting yourself into a whole load of trouble. Loads özündən sonra isim almadan adverb kimi də işlənə bilər. There is loads to do today. Bugün görüləsi çox işimiz var. Deməli, sayılan tək isimlərlə işlənir. One, a, an azə, başqa biri, z azə, digəri, a izə, ikisindən biri, na izə, ikisindən heç biri. Sonra every, many, a və yaxud da ki, many, an sayılan təqsimdə işlənir bunlar. Sonra this, that, the only, yalnız bir deməkdir. Sonra any of z, yəni hər hansı bir, ya any of. Sonra no, universal xarakter daşıyır. Həm sayılan, həm də sayılmayan amma isimdə işlənir. Yalnız sayılmayan tək isimlərlə işlənənlər. Little, a little, only a little, very little, çox az, much, too, so much, how much, a great amount of, a good deal of,
A great deal of, a piece of, a large quantity of, böyük miqdarda, a good sum of. Həm sayılan cəm, həm də sayılmayan isimlərlə işlənir. A lot of, lots of, some, some of, plenty of, hop of the, none of the, half of the, no, any, either. Sonra, yalnız sayılan cəm isimlərlə işlənənlər, few, a few, only a few, quite a few, many, many of, a number of, several, a couple of, both, both of, every one of, sonra, a pair of, a group of, how many, two, so many. Dedi ki, maçdan sonra sayıla bilən isim gələ bilər. Necə? Məsəl üçün deyirsən ki, much of the table, stolun çox hissəsi mənasında. Much of America, Amerikanın böyük bir hissəsi. Bunu bayaqları dedik. Sonra, such a little baby, so nice a girl. Dedi ki, so-dan sonra sifət, qeyri-mənasız artikl isim gəlir. Sonra, many a table is dedik. So, elə belə, to olduqca, she is so nice that I like her. Sonra, amma diqqət eləyək ki, some of, deməli, every one of, both of, all of, each of, neither of, either of, none of. Bunlardan sonra, the, sonra these, yəli obyekt əvəzlikləri, və sonra isim gəlir.